Hər kəsə salamlar, xoş gəlmisiniz. Bizə vaxt ayırdığınız üçün çox sağ olun. Bu günlər sizlərə təqdim edəcəyimiz skeç qeyri-adi bir məkanda gərginlik haqqındadır. Bu skeçdə baş verən hadisələr sıra gözləyəndə hamının başına gələ bilər. Çox spoiler verməyək, gəlin baxaq görək nə edirlər. Yaxşı. Oy Allah, nə qədər yoruldum, nə qədər yoruldum. Keç otur. Demə nə qədər iş var. Çox iş güzarıq biz. Gərək lazım şöbələrə deyək, vəzifəmizi artırsın. Allah. Nə qədər oturmaq olar tualet növbəsində, əzabında. Ürəyim sıxılır. Tualet demə. Tualet demə. Biz mərkəzi iç boşaltma məntəqəsiyik. Bəli, bizə boşalana da nə deyəm daha. Deməli, az içini deyirəm də, yəni deyirsən iç boşaltma məntəqəsi. Deməli, bu gün hansı reyslərimiz var? Bakı. Bakı Sumqayıt, Bakı Şamaxı, Bakı Qəbələ Qax. Az biz Kürdəmirdəyik, Bakı Sumqayıt niyə yazdılar bura? Arada olur da elə səslər, heç nə olmaz. Deyən görüm ürəyim sıxılır. Qoy bir dənə canlıdan zaddan açaq. Hə, aç. Görək nələr var. Aç görsünlər işləyirik də, avara evdə oturmamışıq bəziləri kimi. Salam əziz dostlar. Salam. Canlımıza xoş gəlmisiniz. Hə. Salam. Təzə serial çıxıb Domino Daşları baxmısınız? Ona sən baxa bilərsən, mən yox. Oldu? Denən işdəydi. Buradan Biz necə namuslu baxaq? qadınlarıq. Namuslu qadınlar öz pulları ilə öz zəhmətlərini çəkib pul qazanırlar. İşləyirik, işləyirik. Yəqin siz baxmısınız ona ailənizlə bir yerdə. Mən elə şeylərə baxmıram. Amma sənin xətrinə bir es baxaram. Baxıb deyərəm sağ. Bugün biraz tez çıxarıq ondan. Bu gün tez çıxarıb baxarıq. Nə domino daşları. Serialın adı elədir. Hə. İkinci seriyası. Camaat gəlmir görəsən. Yəni, Salam. Sonra Həsən, bura haradır belə? İç boşaltma məntəqəsi. Tualetdə yəni. Nə, tualet. Gelim ya, bir şey deyəcəm. Ay qardaş, dayan. Biraz tez eləyin. Nə sözü dinlə. Dən, Nə qədər, nə qədər? Hardan nə qədər? Sözü dinlə. Bəzi şeylər pulla ölçülmür. Dayan. Dayan orada. Biz bilinən iş yeriyik. Bizə sənədlərə qol çəkməmiş girə bilməzsiniz. Bura tualet deyil. Dayan, tualet nə olsun ki tualetdir? Ha, yox. Tualetdir deyə hər şey eləyə bilərsən sən burada. İçəri keçəndən sonra eləmək olur da, yəni hər şey. Yox, içəri keçməmişdən qabaq nələrsə keçmək lazımdır axı. Düz deyirsən. Adın, soyadın. Elmar Məmmədov. Dostlar, siz bir dəqiqə qalın, domino daşları baxdınız. Baxacam, gözlə. Adı nə? Elmar Gülməmmədov. Elmar Gül Məmmədov. Bəli, gül dəstəsindən. Neçə yaş Gül dəstəsi təvəllüd? yox, xoşum gəlmir gül dəstəsindən. Özüm elə deyirəm, elə yazmamışam. Hə. Təvəllüdün? Təvəllüdüm bilmirəm ki. Bəli. Yaşımı bilmirəm. Ged öyrən. Biraz savadım yoxdur mənim bu qədər. Ged öyrən gəl. Biz yaşını bilməmiş içəri səni. 91. Hə, mamam demiş 91 olmalı. 91 yaş. Yox. 1991. 1991 biraz neçə eləyir 1991? Dostlar yazın 1991-dən. Biraz tez elə, də biraz tez elə. Dayan da bir dəqiqə. Nədir? Domino daşlarındakı baş rol xanıma oxşuyursunuz, ona görə yazdım. Mən mi? Mən özüm də belə bacarıram aktyorluğu. Prosta ola bilər oxşadıbsınız da məni kiməsə. Nə sabah deyil, suyun çəkir. Oxşayıram. Bax, elə sənin xətrinə baxaram. Gör nə serialdır o domino daşları. Hə, adını qəribə qoyubsunuz, biraz do gedir. Çox uzayacaq. Hə, mən səni Elmar Gülməmmədov 1991 təvəllüd. Biz göndərdik sizin sənədləri asan xidmətə. Gedin orada qan analizini verirsiniz, sonra gəlmisiniz bura. Orada tualet var. Yox, da orada necə işlə tualetə? Tualetçil də bura. Hə. Sən bizim xidmətləri bilirsən? Yox. Bir dənə saxla bunu, rəm. Keç o yana. Turetski qarşoq. 3 manat. Süni intellektlə işləyir bizdə bunlar. Mongolski qarşoq 70 qəpik. İtalyanski qarşoq 5 manat. Almanski 2 manat. Bakınski toyuq bas az bu yox. Bakınski. Bakınski 20 qəpik. Bakınski qarşoq 20 qəpik. Ödənişinizi eləyərsiniz, amma ki qan analizlərindən sonra. Nə vaxt çıxar qan analizi? Yəni mən nə vaxt girə bilərəm, işimi görə bilərəm? Bir də götürürsən bir dənə spitka qutusu. Analiz ora yığmalısan. Da keçən səfər kimi balonla banka ilə gətirib qoyma qabağımıza oldu. Spitka qutusuna yığ, gətir dalını burada girərsən. İşim var axı mən Yox, budur bura. Qardaş, bizim də işimiz var da. Sağa gedirsən, get. Bizim də işimiz get. var da. Bax, bir dənə verək də sənədi verək. Sənəd Bax, ver bu bizə sənədə mənə. bir dənə peçat vur, getdi buradan. Götür, Sağa dön, get. sağa dön, sağdan. Götür, camaatı qəşəng loxuyur. Heç nə yox idi əlində, versin getsin olsa. Hə. Kimsə gəlir. Salam, xoş gəlmisiniz. Salam, xoş gəlmisiniz. Buyurun, bir dəqiqə, bir dəqiqə. Salam, bir dəqiqə gözünüz zəhmət olmasa. Toxunma, düşər. Nə? Hamiləyəm, pisəm. Gözlə qoşasın. Hə, hamiləsiz. Çıxanda verəcəm. Boy, zəhmət olmasa gözləyin orada. Uşağın atasının adı, soyadı. Keçin. Verim, ödəyim sonra. Yox, yox, Olmaz. ay xanım, bir dəqiqə gözlə. Valla bir Amma iş adamıyam. hamiləyəm, tez elə. Bizə də söz gəlir. Mən də hamilə olmuşam, üç qarın doğmuşam, amma mən belə eləməmişəm. Biz hardan bilək ki, sən hamiləsən? Bu Hamilə bax, ona bax. O gün biri gəlmişdi, vallahi yalandan keçdi, keçirdə bilmərik. Necə o gün biri gəlmiş? Görmüsən hamilə, yoxla da yoxla, yoxla. Yoxla, yoxla. Keç ora. Yoxla da bax. Az yoxlayacağam da keç ora. Yoxla Nəsə bəli, yoxlayım, mən gedim mən ora. Hə, görsən təpil atır. Az biraz sıxsam əslində çıxar. Yox, yox, qoy. Bu hamilə deyil. Yox, yox, keçin sonra. Ay bacı, hamiləsən sənədləri göstər. Ay, nə sənədləri gedirəm mən? Bəlkə qeyri-qanuni yolla olan uşaq. Amma sənə nə? Bizi niyə haramlayasan ki sən? Bəli, yox, Öz alın zəhmətimizlə, ay dostlar, belə şey olar. Bax, tez elə, tez elə, bax, bax, bax. Mikrorayon yoxsa domino Tez elə. daşları. Ay da, nə mikro, Baxıb nə deyəcəm. mikrona gedib çəkən deyiləm. Aa, bura. Baxmısan sən Allah? Nəyə, nəyə? Mikrorayona baxmısan. Mən elə ki onlara baxmıram. Hə, Ayağını dök. hə. Oranın yeri yaxşıdır, ora mən eləyə bilmərəm. Bəs sən Allah Ora mikrorayon bax, bura yoxsa domino yaxşıdır. daşları? Nərimanov ərazisi yaxşıdır. Hə, onda domino daşları. Gözlə bacı. Deməli, ad soyad de bir dənə. Tez elə, tez elə, tez. Ad soyad. Hacıyeva Süsən. Hacısınız. Nəslim hacıdır. Bax, Nəsliniz, hardan bildin? hə. Bax, görsən ona görə günaha batarsan tez keç. Təmiz insandır, götürə bilər. Gözlə, gözlə. Gözlə, gözlə. Yox, yox, biz icazə verə bilmərik. Sənəddə imza olma, biz hardan bilək? Bəlkə İndi doğacam ha, tez elə. də. Yaxşı. Hardan bilib? Gəl bura bir dənə imza atın. Hamiləlik propiskası. Atın. Aha, gözlə, gözlə. Burada atın. Aha, burada atın. Bir dənə burada. Aha, burada. Bax, görsən sən hamilə deyilsən. Sən hamilə olsaydın, bura buraxmışdın bu dəqiqə. Tez elə, keç. Sən bizə gəlirsən. Uje bax, yanmıyor. Bax, o məndən o. Ay, bir dəqiqə. Getsin, imzanı alsın, gəlsin də. Belə, Bir dəqiqə. Mən saxlamışam, o saxlamır. onun da ayrı gəlir. Hə. O da belə, Kalanlar ayrıdır. belə elə. Mən sana bir dənə doğum həkimiyim. Get uşağı dünyaya gətir, sonra gəl. Sonra qapımızı açıq. Yox, yoxdur, yox. Ay bacı, bir də uşaq düşər içəridə Ay, qalar. narahat olma, bağlamışam. Çıxar gəlsin, təzədən çəkirəm. Ay, yox. İcazə verə bilmərik. Valla, iş adamıyıq biz. Yaxşı da. İş adamı Amma yox uje vəziyyət. Az nə oldu? Vəsə. Nə? Beyadan fikir verirəm, eynəyin də yaxşıymış. Hazıram. Hə, doğru, nə elədi? Kanal, opsi kanal getdi. Mədəniyyət domino daşları kanalı. Söz. Hansı kanal? A, sən pek girmirsiniz içəri? Daha uje istədiyini elədi də. Yaxşı, sizə endirim edirik, girin. Girin, siz elə batırıb eləyərsiniz buraları. Hə? Hə, gedirəm. Yaxşı ki, özün minnətin olsun, özün bil. Harada bizdən daha bir şey. Niyə dartına dartına gedir? Niyə dartına dartına gedir? Allah haqqı bizə gələnlərin hamısı başdan xarabdır. Aslında patologun suyu tökülür deyəsən. Mamırı su deyil, sarı rəngdə. Bundan Digər qalır. yollardan söylüyor. bilməsinlər. Hə, mən əqrəb mövsümünə baxmışam. Sizin kinonuzdan da baxacağam. Dayan, dayan görək. Hara gedirsiniz? Hara gedirsiniz? Hara gedirsiniz? Ay, hara buraxım? Gələn depraq, gedən depraq. Hara buraxım? Hara buraxım mən sizi? Buraxaram mən. Gəlmişik ayaq yoluna da. Orada gözlə zəhmət olmasa. Hı, orada gözlə. Orada gözlə. Adın, soyadın. Kim ki, hansınız girəsiniz? İkimiz. İkiniz eyni vaxtda? Yox, bir dənə də ayaq yolu. Olmaz. İkiniz eyni vaxtda olmaz. Eyni yaşlılar, yaşımız eynidir, düzdür? Eyni. Bacıyım biz, bacı. Bacısınız. Kanka tembol olmaz. İki bacı hara bir yerdə getsə orada qırğın düşür. Mən lazım. Yox, bir də bir dənə qırğın çatışmır. Hə. Bizə əsəbləşəcəklər. Baxın, gedin evdə icazə alın ananızdan, atanızdan. İmzalı halda gəlin, sonra biz sizi buraxaq. Vahşim siz doğrudan bacısınız. Yoxsa bizə mi gəlirsiniz? Gedin evdə doğrudan da şəxsiyyət vəsiqələrinizi götürün, gəlin. Я Yuvarla тебе bırax- сейчас на голову повесю. Nədir? Başa söz deyəcəkdim, deyəmirəm indi. Gedin zəhmət olmasa vəsiqələrinizi götürün, gəlin. Dostlar, o nədir kakula palapisko? Yazıb ki, sən də ona de, idin nə? Oxuyamadım. Ay bacı, gözlə, ay qızım, gözlə orada. Gözləyin orada, gözləyin, siz Allah gözləyin. Yaxınlaşacağam mən sizə. Oldu? Siz gedin. Sizdə nə idi? İki qanat bir bu. Free olsun yanında. Mən tualetə getmək istəyirəm, əziz vətəndaş. Bizdə şeylər var da, bizdə şeylər nə idi onun adı? Paketlər. Paketlər. Ay bura eləmə. Bura eləmə. Gəlin Paketlər var. Ekonomla paket. Ekonom Say. paketi, biznes paketi, biznes plus, bir də var plus plus. 60 qəpik. Ayrıca tualetə girmək üçün 18 yaşdan yuxarı olmalısınız. Bəli. Sizin neçə yaşınız var? Mənim 18 yaşım var, bunun 16 yaşım var. Mən 18-dən gedə bilərəm. yuxarı dedim. 18 onlar demədim ki. Cəmaət kampa 20 yaşdan yuxarılara xarı. 18-dən aşağı olmaz. Elə hamı da yazır ki, mənim 19-dan 20 içindəyim. Onlar yox, olmaz. Nə yazılıbsa o da olmalıdır. Biz Gəncədən Bəli. gəlmişik, bəlkə icazə verəsiniz. Harda gəlsin? Gəncədən. Gəncədən gələnsiniz? Yox, Sumqayıtdan. Sumqayıt ha? Sumqayıtdan. Sumqayıt. Sumqayıtda mənim prinsipim var, olmaz. Sumqayıtda mikrorayon çəkilib xoşlamıram. Gedin orada şey eləyər. Ay bacım gedin də. Gedin. Hər adam yola çıxan İcazəsiz qoya gəlib bura. bilmərik. Bizə şikayət gəlir sonra. Bizi işdən çıxardarlar, olmaz. Sizi polisə şikayət eləyəcək. Biz Gedin ora biz önəmli gedin. işçilərik. Siz gedin qapıdan sonra dönərsiniz. Uy az ürəyim oynadı. Bir də normalı gəlmir bizə. Dünən, bu gün, hamısı da birdir. Hara gedirsən? Xan, bir dəqiqə, Ay bir qızım dəqiqə. gözlə. Gözlə. Sözüm sənin, mən oğlanam. Sən o. İkinci, siz bilirsiniz mənim atamın kimdir? Nazim bəy gəldi. Nazim müəllim xoş gəlmisiniz Nazim müəllim. Həmişə siz gələsiniz Nazim müəllim, xoş gəlmisiniz. Atadır. Sizin atanızdır. Nazim müəllim gözəl tualetlərimiz var, istifadə eləmək istəmirsiniz. Yox, mən evdə dəymişəm. Oğlum dəysin, bəs. Oğlunuz dəysin. Hə, buyur keçin, nə deyə bilərəm ki? Keçin, ehtiyatla keçin, ehtiyatla. Nazim müəllim, Ata, içəri nə gündədir. Bilirdim elə olar. Yox, yox, o ekonoma girir. Ay, Bizdə Bu kaprizdir, kapriz. Mən bilmirəm taleyimi. hə, sizə şey paket verərdik də, süni intelligentli paket verərdik. Oturursunuz, yu deyir, özü yuyur. Hə. Sil deyirsiz, özü silir. Bura məsələn belə bahalı yer oxşur. Bu ad, məkan adı nə gedir? Bura nədir adımız? mərkəzi iç boşaltma məntəqəsi. İçinizi bizə boşaldın. Şüarımız da budur. Nazim müəllim, bizim qiymətlərdə istədik bəzi artımları olsun. Baxın, bilirsiniz paketlərimiz ekonomik paket, biznes paket, biznes plus paket, bir də nə idi paket? Biznes plus plus. Biznes plus, onu elə bir soxdum. Biznes var. Kəmər var, kəmər var, belə yellənir. Kəmər taxanda yıxılmırsan da, mahnı da oxuyur. Allah. Yerlənçəklə. Üç dəfədir belə şeylər eşidirəm. Yastıq da qoyuruq altımıza. Aa. Rahat eləyə bilirsiniz. Əlinizi də yuyursunuz. Bunun qiyməti neçədir? Bunun qiyməti 38 manat 40 qəpik bir adam başına. Orada paket demədin, orada yemək paketi də var. Burada hə. Oha! Yemək paketi də var. Salfetka da veririk üstündə. Hə. Sonra ketçap, mayonez, bir də nə var? Pendirli sos da var üstündə. İstəsəz götürə bilərsiniz. Bizdə yarımdır, bütövdür. Bir dəqiqə. Qiymət neçədir qiymət? 38 manat. 38 manat sən. Hə, Yarımdır məncə- böyüdü sizə. Yox, mən bir şey lazım deyil mənə. Kolanı deyirəm. Yarımdır böyüdü. Lazım deyil mənə. Deyil, lazım. Hə, siz istəmirsiniz? Xeyr. Hə. 38 manat azdır məncə. Ha, bəli. Siz bunu 40 manat eləməlisiniz. 40 manat. 40 manat. Vay! Hə, yaxşı. 40 manat eləyir. Onda 50 qəpik də ataq, 25-25 bölüşərik də. Hə. Olsun, Nazim müəllim. Mən bir şey bilmək istəyirəm. Mən ən ucuzu belə pamoyka kimi olan. Pamoyka. Qiyməti neçədir o və ən az olan? 20 Pamoyka qəpik. kimi, hə, Bakinski var, pamoyka kimi. 20 qəpik. Həm dönər yeyə bilirsiniz, həm işinizi görə bilirsiniz. Neçədir? 20 qəpik. O, Amma 30 qəpik, salfetka 30 yoxdur, qəpik, suyu da gəlmir. Ah. Özünüzlə butulkada su ala bilərsiniz. Suyun da qiyməti 8 manat 90 qəpikdir. 8 manat 90 qəpik. Bəli. Məncə onun 9 manat eləyər. 9 Bəli, manat 20 mən qəpik də eləyim. buradan qabağa düşdü. Nasim müəllim, Allah sizin Baş başınızın üstə, üstünə baş üstə, əks eləməsin. Gözlə. Bəli, oy, nə çıxarsınız Nasim müəllim? Oy mama. Aslı. Nazim müəllim, çox sağ olun. Bölüşdürərsiniz. Nazim müəllim, çox sağ olun. 100 manat. 100 manat. Səni 100 manat, səni seviyorum. 100 manat. Mən gedim oğlum çöldə gözləyir. Hə, siz gedin. Ged, lazım olsa gələrsiniz. Həmişə gəl. Nəsə olsa zəng eləyərsiniz. Həmişə Zəng edin, zənglə də işinizi həll eləyə bilərik. Nazim müəllim, oturun. Salam nənəşkalar, necəsiz? Yaxşı, siz necəsiz? Nənəşqa nədir ay qız? Nə deyim? Sən bilirsən mənim neçə yaşım var? 49-a təzə girmişəm. Nə Sən bilirsən onun neçə yaşı var? Neçə yaşı var? Neçə yaşın var? 48-ə təzə girdim. Ha, sən məndən balacasan. Maraqlı deyil. Ay qız deyə gir. Nə Gir, orada oldu? deyə. Nə oldu? Orada elə biliyorsun yaşımızı aldatmaqla bizim başımızı aldatıb içəri mi keçə biliyorsun sən? Hə? Niyə gəlmisiniz içəri? Məqsədiniz nədir içəri girməkdə? Mənim? Hə, sizin. Mən girəcəm, təbii ehtiyaclarımı ödəyəcəm. Biz bilməliyik, biz burada iş yeri məntəqəsiyik. Baxın bu kağızda, götürdünüz bu kağızı, yazırsınız. Mən, adınız nədir xanım? Zəhra. Bir də sözümü getirəm. Hə. Şu hər şey hazırdır. Sən sənədləri gətirdi. Hər şey hazırdır. Gir gəl. Gəl, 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 gəl. Gəl. Dayan. Gəl, bax, bax. Gətir vəsiqəsini də ver nəmət olmasa. Hə. Gətir vəsiqəni bir dənə ver. Nəyi vereyim? Şəkildə oxşamırsan özünə, burada saqqalın yoxdur. Üstünə gətirməmişəm şəxsə bəs. Ya, onda neyniyim mən? Onda neyniyə bilərəm mən? Göstərəcəm. Nəyə göstərirsən? Lazım. Mən gözləyirdim. Mənim Bir sıram. saniyə. Hə. Belə eləyək də sən onda hərbi xidmətdə olmusan? Ha, olmuşam. Harda olmusan? Mənim şeydə Qubadlıda o tərəfdə. Qubadlı o tərəfdə. Hə, Qubadlı da uzaqdır. Nə tə baxırdılar sizə? Yaxşıdır. Ay heç onun yeridir. Mən Onda belə elə. Sən get hərbi bileti də götür gəl. Hə. Onsuz olmaz, onsuz eləməyə qoymuruq. Bırax, bəlkə sən qaçmısan. tez tez. Yox, Bir yox. dəqiqə, bir də saniyə. Yəni. Yox. Get ona. Bu giloları bıraxıb çıxıram ya. Ay, buraxmaq lazım deyil də. Buraxmaq mən də buraxaram. Prosta bunun dalında durmaq var. Ay qardaş, Get, sənə çıxında get. da. Hərbi bileti də gətir gəl. Hərbi bileti, budur burada deyə sağa dönürsən. Sən, bəli. Asan xidmət var orada. Xanım, siz nəyə gəlmişdiniz? Təbii ehtiyaclarımı görməyə. Hə, bəli. Siz təbii ehtiyacları görmək üçün bizim bu sənədi imzalamalısınız. Hə, Adınız nə idi bir dənə? Mən. Zəhra. Yazırsınız zəhmət olsun. O Mən. necə gözəl ad. Sizi buraxa bilərik içəri. Mən Zəhra. Oy. İçəridə. Çox bahalıdır. İçəridə yaz. İçəridə bu aşağıda göstərilənlərdən birini, Mən bilmirəm hansı. Bir də ikisi bir yerə gəlsə. onda ikisini də seçin. İkisini də seç. A, B. Elə A böyük, B balaca. Bəli. Ortaya, ya, yox, bir də oxuyun da, axıra kimi oxuyun, hara imzalayasınız? Neyniyim? Tez ol Mən da. ortaya, Nə? qırağa, ya da düz o içinə. Nə qədər deyin mənə pulunu, məbləği deyin. Yox, bizdə ki pul deyil. ki. Məbləği deyin. Bizdə ki pul deyil. Biz birinci sizə baxmalıyıq. Musiqi duyumunuz var. Bir dənə bunu təkrarlayın zəhmət olmasa. Təkrarlayın bir dənə. Elə eləməliyəm. Nəyindən təkrarlasın? Gəl bir dənə bundan təkrarla. Bir dənə. Eləyəm mən. Bir də elə, eləməsən onu da eləyəməyəsən. Gəl bunu eləyəsən ki, onu eləyəsən. Bax, çağıraram bacımı, siz cırar. Yaxşı, onda belə elə. Bax, kartla ödəniş var burada. Təsəvvürlə tualetə getmək istəyirsən, son qəpiyin üstündədir. Ha. Bir də görsən qəpik yoxdur cibində, axtar bir dənə. Göstərin. Axtar bir dənə baxaq. Siz oğramısınız, ey. Ay, biz niyə oğurlayırıq? Biz oğru deyilik. Görsən nə deyir? Var da var, kart ödənişi var. Yaxşı da, indi Hə. bədbəxtçilik olacaq. Kart da var, kart da var. Bax, kartla nə təklif eləyim? 200 manat. 200 manat. Bəli. Yox, oxşuram kartla baxanda. Yox. 200 manat. Yox. Xanım, Yox. biznes plus plusdur ya orada. Yanda 30 qəpik. O da get 30 qəpiyə get. Lan, nə gəl bura. Oradan xoşa gəlməz. Qoxular Yox, gəlir. yox, fərqi yoxdur xanım. Ödəyirsiniz, ödəmirsiniz. Ay, Bacı bizim içəri vurduğumuz duh Chanel-dir. Elə belə duh ay, deyil. bu qocanın da yaman şeydir. Ay. Keçmədi, keçmədi xanım. Xanım. 200 manat çıxıb evə. Yox, yox, bizdən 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 keçmədi. keçmədi. Bizdən keçmədi. Onda belə eləyək. Siz, Ay, bir dəqiqə xanım, dayanma. bir dəqiqə gözləyin, siz zəhmət olmasa. Mənim sonra. sumkam bütün buradan bahalıdır. Sizə alaram, məhkəməyə verərəm. Niyə, niyə? Necə yəni neyniyim? Niyə, niyə? Gedirəm mən. Gözlə xanım. 200 manat. Əsəbləşməyin. Nə Siz ömrünüzdə 14 200 günə, manat görmüsünüz. 14 günə geri qaytarılma günü var. 14 günə geri qaytarın. Əgər qayıtmasa Ay mən bala, tez ol da. Ha, get. 14 gün sonra gəlin əlinizdə çeklə, Qamçı sizə nəşanə. Eren kod verəcəyik sizə. Gəlin qaytaracaq. Salam ay nənə. Hə? Qoy axirət o tərəfdir, bura deyil. Nənə bura girsən buradan çıxamayaq. Axirət o tərəfdir. Tualet neçədir, sən onu de. Tualet nənə neçə, nə qədərin var? Belə var da. Belə nə? Onu demirəm, pul deyirəm nə qədərin var. Deyir, belə var. Eşitmir də, eşitmir səni, eşitmir. Dostlar sizi də bağışlayın sən Allah. Nənə sən də sual verəcəm. Ay bala, tez ol da, Bilsən, tez ol. bilsən keçirdəcəm, bilməsən yox. Domino daşlarına baxmısan. Hə? Domino daşlarına. Hə, hə. Nədən danışır? Hə? Nənə get zəhmət olmasa, təzə təmizlətmiş içərini girmək olmaz. Ayağım Ay bala, çirkab- sən pulunu de də, neçəyədir bu? Bunu loxlayarıq. Hə, yaxşı. Nənə, 200 manat. Götür bunu. Harsan götür. Nənə əlimə sana eləmə ya. Ay nənə hardasan? Atma. Bala, çox aşağı getmə, yamandır, yaman. Qorxdum, niyə ay nənə qorxdum. Çıxart getsin də nənə demək. Nənə götürdüm. Sulu sulu. Keç nənə, keç, keç. Çağır gəlib yarıq nənə. Sənə özəl. Ana, bax ora deyil. Düz gedirsən sağa dönürsən. Bu da ay, Hə nənə düz get. düz sağa. Düz get, qapını döy, açsınlar. Yaxşı, yaxşı mı? Söz, deməli. Ay, da duraq bağlayaq ki, salam salam. Ay, ay, ay bala, ay bala. Az nə oldu ay nənə? Gəl bir dənə kömək elə mənə görüm hələ sən. Get də onu yox Allah. Get də yox. Bala, gəl. Bağladıq ya uje. Sən baxarıq. Yaxşı nənə sən orada qal biz gələcəyik. Nənə əməkdaşlarımız yaxınlaşacaq sizə. Gəl hələ. Əməkdaşlarımız yaxınlaşacaq sizə nənə. Gözlə. Az öldüm acından. Yaxşı qurtardı getdik. Gedik oturaq seriala kimə baxaq. Yadından çıxartmayın. Yox, mən yeraltıya baxıram. Mən baxmamışam ona, amma sənin xətrinə biraz baxaram. Gəl. Nə, yumurta pomidor pişirəsən? Nə qaldı? Yaxşı bağladım da. İçəridə heç kim qalmadı. Yumurta pomidor pişirəsən.